Nizami Gənclər Mərkəzi 5 ildir fəaliyyət göstərir. 2013-cü ildən, 2012-ci ilin sonundan. Və bu bir neçə il ərzində artıq 5 çox müvəqqətli forum keçirilib. Bu forumda dünyanın müxtəlif ölkələrinin siyasi, ictimai xadimləri iştirak ediblər. Forumda çox müxtəlif istiqamətli məsələlər müzakirə edilib və çox qısa müddət ərzində bu forum dünya bu tipli forumlar arasında özünə məxsus yer tutub. Yəni, məlumat üçün deyim ki, məsələn, hamı üçün məlumdur ki, Davos İqtisadi Forumu iqtisadi sahədə, Münhen Təhlükəsizlik Forumu təhlükəsizlik sahəsində, Dubai'da və bir neçə başqa yerlərdə təhsillə əlaqədar müəyyən forumlar keçirilir. Amma sırf siyasi sahədə olan forumlardan biri də Bakı Qlobal Forumudur. Yəni, siyasi sahədə Bakı Qlobal Forumu özünə xüsusi yer tapıb artıq. Dünyada olan bütün siyasilər, think tank institutları, beyin mərkəzləri Bakı Qlobal Forumunu artıq deyim ki, belə qəbul ediblər. Buraya gəlməyə belə məmnuniyyətlə gəlməyə özləri qəbul edirlər. Və neçə ildir ki, Bakıda müzakirə olunan mövzulardan da görünür ki, birinci, Bakı beynəlxalq bir mərkəzə çevrilib. Təkcə bizim forumla deyil, Bakıda çoxlu başqa forumlarda keçirilir. Beynəlxalq səviyyədə humanitar forum, multikulturalizm sahəsinə aid forumlar və başqa forumlar və üstəyir, bu Bakı Qlobal Forumu bir daha göstərir ki, Bakı o beynəlxalq bir mərkəzə çevrilib. Bu beynəlxalq mərkəzdə dünyada baş verən iki proseslər müzakirə olunur. Bu beynəlxalq mərkəzdə bugün dünyanı narahat edən məsələlər müzakirə olunur. Bu o beynəlxalq mərkəzdə bugün dünyada qloballaşma istiqamətində gedərkən yaranan problemlər müzakirə olunur və yeni dünya düzəni müzakirə olunur. Əlbəttə ki, Azərbaycan Respublikasının marağı ondadır ki, Nizami Gənclər Beynəlxalq Mərkəzi çox qısa bir müddət ərzində böyük bir beyin mərkəzinə çevrilsin. Dünyada qəbul olunmuş və fikirləri artıq saya alınan, çıxardığı qərarlar saya alınan bir beynəlxalq beyin mərkəzinə çevrilsin və bu beyin mərkəzində yeni dünya düzəni müzakirə olunarkən əlbəttə ki, Azərbaycan kimi dövlətlərə bəzən yanaşılan ikili standartlar, müəyyən, necə deyərlər, əleyhimizə olan müəyyən o sistemli fikirlər özünə yer tapmasın. Bununla nə demək istəyirəm? Bilirsiniz, köhnə dünya düzəni artıq işləmir. İkinci dünya müharibəsindən sonra bu əmələ gələn bir müəyyən o məsləhətləşmələrdən sonra qəbul olunan bir dünya düzəni vardı. Uzun illər ərzində bütün dünya dövlətlərindən həmin sistem üzrə tələb olunurdu və yaxud necə deyərlər, fikir irəli sürürdü dövlətlər necə idarə olunsun, hansı prinsiplərlə, insan haqlarından tutmuş, humanizm prinsiplərinə qədər, demokratiya sistemlərinə qədər, ölkə quruluşlarına qədər. Bu, həmin uzun illər ərzində demək olar ki, son dövrlərə qədər həmin prinsiplər üzrə bütün dövlətlərə münasibət bəslənilirdi, müəyyən dövlətlərdə gedən proseslər tənqid olunurdu və yaxud alqışlanırdı. Amma son dövrlərin prosesləri göstərir ki, dünyanın bu müxtəlif sahələrdə birdən-birə çox qlobal inkişaf, texniki sahədə, sosial media sahələrində və yaxud elə artıq danılmaz, qaçılmaz bir faktor kimi görünən beynəlxalq terror məsələsi müəyyən ölkələrdə və yaxud da regionlarda dini dözümsüzlük və yaxud hətta irqi dözümsüzlük məsələləri. Bütün bunlar hamısı gətirib çıxarır ki, artıq köhnə qayda ilə dünyanı idarə etmək mümkün deyil, ölkələrə yanaşım göstərmək mümkün deyil. Yəni, bilirsiniz, Azərbaycana qarşı çoxlu müəyyən dairələr var ki, müəyyən Azərbaycan Respublikasına gedən proseslərə müdaxilə edirlər və yaxud bizi dünyada gözdən salmaq üçün əleyhimizə müxtəlif fikirlər irəli sürürlər. Amma bu institutlarda olan müzakirələr zamanı görürük ki, indi artıq tam tərsi yeni dünya düzənində ölkələrin idarə etmə modelləri müzakirə olunur. Bilirsiniz, tək Nizami Gəncəvi Beynəlxalq Mərkəzi deyil. Yəni, söylədiyim kimi, dünyada son zamanlar bu beyin institutları, bu cür forumlarda
yeni təklif olunan, hələ ki belə deyək, təklif halində olan bir çox istiqamətlər var. Yəni orada nədən ibarətdir? Əvvəllər əgər bir insanın hüququ hər şeydən üstündür deyə belə prinsip vardı. Yəni bir insanın hüququnu izafi yerə qoruyub 1 milyon insanın hüququnu pozmaq normal sayılırdı. Amma indi artıq hər kəsin hüququ özünə prinsiplərə riayət edəcək. Yəni lazım olarsa, məsələn Dağlıq Qarabağ timsalında deyim, 30-40 min adamın daha yaxşı yaşaması üçün müəyyən addımlar atması və 30-40 min insanın daha yaxşı yaşayışı üçün 1 milyon Azərbaycan tərəfindən, bir qədər də yəni ermənilər tərəfindən də qaçqın düşdü, yəni Azərbaycandan köçüb getdilər. 100 minlərlə insanlar tələf oldu, 20 il ərzində 100 milyardlarla ziyan dəyib regiona. Ya amma heç o 40 min, 30 min insanın nə həyatı düzəldi, nə yaxşılaşdı, daha da pisləşdi. Yəni demək istəyirəm ki, artıq yeni prinsiplərdə belə bir şey yoxdur. Bir insana görə, yəni orada bir qrup insana görə bu qədər insanın hüquqlarının pozulması artıq qeyri-normal haldır. Və yaxud 5 bir insan Bakının zamanında Nardaran hadisələrini yada salmaq olar. Təbii ki, siz də bu məsələləri çox geniş işıqlandırmışsınız ki, 3 insanın hansı bir şəriət qanunlarını tələb etməsi və bunların haqqı var deyə ortaya qoyması bütün Respublikanın sistemini tamamilə çorluyub bir xaos əmələ gətirə bilərdi və dövlətin bu məsələlərə qarşı müəyyən atdığı addımlar bəzi dairələrdə insan hüquqlarının pozulması kimi dəyərləndirirdi, dini azadlığın pozulması kimi dəyərləndirirdi. Yavaş-yavaş bu prinsiplər hamısı ortadan qalxır. Yəni, daha nizamlı dünya prinsipləri ortaya gəlməyə başlayır ki, Azərbaycan Respublikasının idarə etməsi də bu nizamlı idarə etmə sisteminə daha uyğundur. Və mən özüm görmüşəm, iştirak etmişəm bir neçə dairələrdə. Həqiqətən də o bizi sevməyən dairələri kənara qoyun. Amma normal düşüncəli dairələr, qüvvələr Azərbaycan idarə etmə sisteminin bir ideala daha düzgün idarə etmə sistemi kimi bir model olaraq düşünürlər, bölüşürlər və gələcəkdə təbii ki, hər dövlətin idarə etmə sistemindən bu tipli bir nümunə, daha düzgün nümunələr götürülüb, yeni dünya düzənində bu prinsiplər həyata keçiriləcək.